Salam əziz şagirdlər. Bu gün biz 11-ci sinif Azərbaycan dili fənnindən bağlayıcı mövzusuna keçəcəyik. Dərs planımız belədir. Bağlayıcı haqqında, bağlayıcının mənaçov növləri, bağlayıcının quruluşçu növləri, bağlayıcıların orfoqrafiyası haqqında məlumat verdikdən sonra mövzu ilə bağlı tapşırıqlara nəzər salacağıq. Bağlayıcı haqqında Bağlayıcı cümlə üzvləri və cümlələr arasında əlaqə yaradan, onları qrammatik cəhtdən bir-birinə bağlayan köməkçi nitqisidir. Cümlədəki sintaktik vəzifəsinə görə 2-ə bölünür. 1. Təbelsizlik bağlayıcıları. Bu bağlayıcılar həmcis üzvləri və təbelsiz mürəkkəb cümlələrin tərkib hissələrini bağlayır. Məsələn, Rauf və Həşəm dostdur. Bu nümunədə Gördünüz kimi və bağlayıcı həmciz üzvləri, daha dəqiq desək, həmciz mübtədaları bir-birinə bağlamışdır. Yağış yağdı və hər tərəf suya qərq oldu. Bu nümunədə isə və bağlayıcısı mürəkkəb cümlələrin tərkibindəki sadə cümləni, yəni tabirsiz mürəkkəb cümlənin tərkib hissəsini bağlamışdır. Bağlayıcıların ikinci növü tabirli bağlayıcılardır. Bu bağlayıcılar tabeli mürəkkəb cümlələrin tərkib hissələrini bağlayır. Yəni baş və budaq cümləni bir-birinə bağlayır. Gəlin bir nümunə deyək. Uşaq dərsə gəlməmişdi, çünki ayağı qırılmışdır. Verilmiş nümunədə çünki bağlayıcısı tabeli mürəkkəb cümlənin tərkibindəki baş və budaq cümləni bağlamışdır. Uşaq dərsə gəlməmişdi baş cümlə, çünki ayağı qırılmışdır, bu isə budaq cümlədir və tabesizlik bağlayıcılarının növlərinə keçirik. Də bağlayıcıların birinci növü tabesizlik bağlayıcılarıdır dedik. Və bunların da 6 məna növü var. Gəlin bir-bir baxaq. Birləşdirmə bağlayıcıları. Və ilə ilə bağlayıcının qısa forması, sözlərə bitişik yazılmış forması la, lə bağlayıcısıdır. Bunlar birləşdirmə bağlayıcısıdır. Və bağlayıcısı həm cümlələri, həm də həmciz üzvləri bağlayır. İlə bağlayıcısı yalnız həmzəc üzüvləri bağlayır. Başqa sözlə desək, şagidlər, ilə bağlayıcısı cümlələri bağlaya bilmir. Yəni mürəkkəb cümlələrin tərkib hissələrini bağlaya bilmir. Məsələn, nizam-intizam ilə çalışqanlıq uğur qazanmaq üçün başlıca şərtlərdir. Burada deməli bu cümlədə ilə bağlayıcı funksiyasındadır və deməli cümlələri deyil Həmçiz üzvləri bir-birinə bağlamışdır. İşıqlar söndü və film başlandı. Burada isə və bağlayıcısı artı təbii siz mürəkkəb cümlələrin tərkibindəki olan sadə cümlələri bir-birinə bağlamışdır. İkinci bağlayıcı növümüz qarşılaşdırma bağlayıcılarıdır. Qarşılaşdırma bağlayıcılarımız amma, ancaq, lakin, fəqət, halbuki isə. E, İşlənməsinə baxaq. Mən onu gördüm, lakin danışa bilmədim. Mən onu gördüm, lakin danışa bilmədim. Burada gördünüz kimi lakin bağlayıcısı həmizc üzvləri bağlamışdır. Biz görüşdük, lakin söhbətimiz alınmadı. Verilmiş nümunədə isə lakin bağlayıcısı tabesiz mürəkkəb cümlənin tərkibindəki sadə cümlələri bir-birinə bağlamışdır. Tabesizli bağlayıcısının üçüncü növü bölüşdürmə bağlayıcılarıdır. Burada fikir bölüşdürülür. Ya ya da yadaki cah, gah da, gahdakı, istər, istərsə də və ya yaxud. Bizim bölüşdürmə bağlayıcılarımızdır. Gəlin işlənməsinə baxaq, işlənmə yerlərinə baxaq. Arif gah nə isə oxuyur, gah da həyecanla öz-özünə danışırdı. Bu, e, deməli, nümunədə gah-gah da bağlayıcısı həmcis üzüvləri bağlamışdır. Gah yağış yağır, gah da gün çıxırdı. Bu nümunədə isə bölüşdürmə bağlayıcısı tabelsiz mürəkkəb cümlənin tərkibindəki sadə cümlələri bağlamışdı. Ya Nazim, ya da Füzuli bu məktubu lazıb olan yerə çatdırmalıdır. Verilmiş nümunədə ya ya da həmcis mübtədaları bağlamışdı. Növbəti cümləyə baxaq. Ya hüququcumuzu tələb edib ağ günə çıxmaq layıq, ya da zalımlara başayıb susmaq layıq. Verilmiş bu nümunədə isə ya ya da tabesiz mürəkkəb cümlənin tərkibindəki sadə cümlələri bağlamışdı. Təbəssüzlük bağlayıcısının növbəti növü iştirak bağlayıcılarıdır. İştirak bağlayıcılarımız bunlardır: həm, həm də, həm də ki, hətta, habelə, həmçinin, o cümlədən, o sıradan, da, də, nəyinci. Məsələn, bütün kənd cəmaatı, hətta qocalar düşmənə qarşı vuruşurdular. Verilmiş nümunədə hətta həmciz üzvləri bağlamışdı. Gənclər də bu məsələdə eyni mövqeydən çıxış edirdilər. Burada da də bağlayıcısı işlənmişdir. Növbəti nümunələrə baxaq. O həm alim idi, həm də siyasi proseslərdə çox fəal iştirak edirdi. Verilmiş bu nümunədə həm həm də həmcis züvrləri bağlamışdır. Növbəti cümləyə baxaq. Bu il həm bol yağış yağıb, əkin sahələrini suladı, həm də yeni kanal xətti bizim işimizi xeyli güngülləşdirdi. Bu nümunədə həm həm də bağlayıcı tabesiz mürəkkəb cümlənin tərkib hissələrini bağlamışdır. Tabesizliyi bağlayıcısının növbəti növü olacaq inkarlıq bağlayıcısı. İnkarlıq bağlayıcılarımız bunlardır: nə, nə də, nə də çöl. Gəlin bunların işlənməsinə baxaq. Uşaqlar nə oxuyub, nə də yazdılar. Gördünüz kimi, nə nə də bağlayıcısı həmciz xəbərləri bağlamışdır. Nə yağış yağdı, nə də külək əsdilər. Bu nümunədə isə inkar bağlayıcısı nə, nə də tabesiz mürəkkəb cümlənin tərkib hissələrini bağlamışdır. Tabesizlik bağlayıcısının axırıncı növü aydınlaşdırma bağlayıcılarıdır. Yəni, yəni ki, məsələn, bizim aydınlaşdırma bağlayıcılarımızdır. Məsələn, nümunə deyək. Azərbaycanın gözəl təbiəti var. Yəni gözəl çayları, gölləri, düzənlikləri, meşələri, çayları vardır. Bu nümunədə yeni bağlayıcısı tabesiz mürəkkəb cümlənin tərkibindəki sadə cümlələri bağlayıb. Növbəti cümləyə baxaq. Martın 20-si, yəni Novruz bayramı günü hər kəs tonqal qalıyır. Bu nümunədə isə yeni bağlayıcısı cümlə üzvünün əlavəsindən əvvəl gəlmişdir. Belə ki, belə ki, martın 20-si, martın 20-si, deməli bizim cümlə üzvümüzdür. Yəni Novruz bayramı günü. Martın 20-si deməli cümlənin zərfliyidir. Cümlənin zərfliyidir. Zaman zərfliyidir. Yəni bağlayıcısı, aydınlaşdırma bağlayıcısı işləmədi burada gördüyünüz kimi. Novruz bayramı günü həmin zaman zərfliyinin nəyidir? Əlavəsidir. Novruz bayramı günü əlavəsidir. Deməli, əlavədən əvvəl yan yəni bağlayıcını istətdik. Növbəti nümunəyə baxaq. Ağartını, yəni qatığı, südü, pendiri çox sevirdi. Ağartı ümumiləştirici sözdür. Qatığı südü, pendiri cümləmizin nəidir? tamamlığıdır. tamamlığıdır. Deməli, ağartının sözü ümumiləştirici söz kimi işlənmişdir. Və gördünüz kimi, ümumiləştirici sözdən sonra həmçins üzvlərdən əvvəl, yəni bağlayıcı da işlənə bilər. Davam edək. Eee, bağlayıcıların mənaca ikinci növü tabellik bağlayıcılardır. Tabellik bağlayıcılarının da 4 növü var ki, biz bir-bir bunlar haqqında məlumat verəcəyik. 1-ci növü səbəb bağlayıcılardır. Çünki ona görə ki, ona görə də, ondan ötürü ki, o səbəbə ki, buna görə ki, buna görə də bunlar bizim səbəb bağlayıcılarımızdır. Nümunələr deyək. Məsələn, dostumla mübahisə etmirdim, çünki o çox həssas insan idi. Verilmiş nümunədə çünki bağlayıcısı səbəb bağlayıcısı kimi işlənibdir. Kəndimiz quraqlıqdan əziyyət çəkirdi, ona görə ki, yaxınlıqdakı çayın suyu qurumuşdur. Təbii bağlayıcıların ikinci növü şərt bağlayıcılardır. Əgər, hər hal, madam, madam ki, indi ki, bir haldadır ki bizim şərt bağlayıcılarımızdır. İşlənmə ə, vəziyyətlərinə baxaq. Indi ki, sən onların sözünə əməl edirsən, mən səndən getmirəm. Indi ki Artıq burada şərt mənasını bildirir və cümlənin əvvəlində işlənib gördünüz kimi. Əgər dünənni bilməsən, gələcəyə sağlam addım ata bilməzsən. Bu nümunədə də əgər bağlayıcısı şərt bağlayıcısıdır. Budaq cümlənin əvvəlində işlənmişdir. Bu ümumiyyətlə şərt bağlayıcıları şərt budaq cümləsində işlənir. Onda deyim. Növbəti tabellik bağlayıcısı, güzəşt bağlayıcılarıdır. Hərçənd, hərçənd ki güzəş bağlayıcılarımızdır. Məsələn, hərcəsən ki o heç kimi dinləmir, yenə də xahiş edərik. Yəni o heç kimi dinləməməsinə baxmayaraq, biz yenə də xahiş edərik. Burada müəyyən güzəşdir mənası var. E, Təbəlli bağlayıcısının sonuncu növü aydınlaşdırma bağlayıcısıdır. Ki belə ki aydınlaşdırma bağlayıcılarımızdır. Məsələn, evə yenicə çatmışdı ki, onu geri çəslədilər. E, ki bağlayıcısı gördünüz kimi baş və budaq cümlənə bir-birinə bağlayıbdır. Bunu bilirəm ki, sən onunla mübarizə apara bilməzsən. Bu nümunədə də iki bağlayıcı e, təbəli mürəkkəb cümlədə baş və budaq cümləni bağlamışdır. İmtahanın nəticəsi qənaətbəxşdir, belə ki şagidlərdən heç biri zəif qiymət almayıb. E, İmtahanın nəticəsi qənaətbəxşdir ümumi fikri ifadə edir, belə ki artıq bunu aydınlaşdırır, gördünüz kimi və belə ki bağlayıcısı burada ə yenə də cümlələrin arasında işlənmişdir. Bağlayıcıların quruluşca növləri haqqında danışaq. Bağlayıcılar quruluşca iki cür olur: sadə və mürəkkəb. Eee, birinci növü sadə bağlayıcılardır. Və, ilə, amma, ancaq, lakin, ca, yəni, hərçənd, hətta, əgər, çünki və s. bizim sadə bağlayıcılarımızdır. Yəni bir tərkibdən Bir sözdən ibarət olan bağlayıcılarımız sadə bağlayıcılardır. Bağlayıcıların ikinci növü, quruluşca ikinci növə mürəkkəb bağlayıcılardır. Halbu ki, ha belə hərca bitişik yazılan mürəkkəb bağlayıcılarımızdır. Və bunların izahına bir baxaq. Halbu ki sözündə 3 söz birləşmişdir. Hal, bu, ki. Ha belə sözündə İki söz birləşib ha və belə hər gah sözündə hər və gah sözləri birləşib və bu üç bağlayıcı bitişik yazılan yeganə mürəkkəb bağlayıcılardır belədir. Digərləri daha çox tərkibə bağlayıcı adlanır, ayrı yazılır. İndi ki, ona görə ki, belə ki, yəni ki, həm də gah da gördünüz kimi bu bağlayıcılar ayrı yazılır və tərkibə bağlayıcılar adlanır. Davam edək. Bağlayıcıların orfoqrafiyası, yəni yazılışı haqqında, durğu işarələri ilə işlənməsi haqqında məlumat verəcək. Cümlədə təkrar olunan həm həm də, ya-ya da, caq-caq ya, ya da, nə-nəcə bağlayıcıların ikincisindən əvvəl vergül qoyulur. Məsələn, o həm oxuyur, həm də işləyir. Burada vergülün işlənməsinə baxaq şagirdlər. Eee, gördünüz ki, həm həm də bağlayıcısı burada işləmişdir və vergül işarəsi ikinci həmədən əvvəl işlənmişdir. İkinci həmədən əvvəl işlənibdi. Eee, bu qayda haqqında və yaxud ya-yadır. Məsələn, ya olduğun kimi görün, ya göründüyün kimi ol. Burada da ikinci yaddan əvvəl vergül işarəsi qoyulacaqdır. Davam edirəm. Amma ancaq lakin, fəqət halbu ki bağlayıcıların öncə vergül qoyulur. Məsələn, dərsi anladım, lakin cavab verə bilmədim. Burada da lakin bağlayıcısından əvvəl vergül işarəsi qoyulmuşdur. Baxaq. Gördüyünüz kimi burada da işarə qoyulubdu. Növbəti. Cümlədə təkrar olunan da, də bağlayıcılarından sonuncu istisna olmaqla vergül qoyulur. Məsələn, Nizami də, Füzuli də, Nəsimi də bu torpaqları tələnnəmişdir. Eee, verilmiş nümunədə gördünüz kimi ilk gələn də bağlayıcılarından sonra vergül qoyulmuşdur. Sonuncu gələn, yəni nəsimi sözündən sonra gələndə bağlayıcısından sonra vergül qoyulmamışdır. Çünki ona görə ki, ona görə də bağlayıcılarından əvvəl vergül qoyulur. Məsələn, danışa bilmirdi, çünki lal idi. Verilmiş nümunədə gördünüz kimi, çünki bağlayıcısından əvvəl vergül işarəsi işlənmişdir. İndi isə gəlin mövzu ilə bağlı tapşırığa nəzər salaq Ə birinci tapşırığımızı oxuyaq. Hansı cümlədə bağlayıcı işlənməmişdir? A variantı. E, sabah sən də bizə gələrsən. E, A bəndində də bağlayıcı işlənmişdir və iştirak bağlayıcısıdır. Deməli bu doğru cavab hesab oluna bilməz. Bizə bağlayıcının işlənmədiyi bənd cümlə lazımdır. Danışa bilmirdi. Çünki lal idi verilmiş, deməli, cümlədə gördünüz kimi çünki bağlayıcı işlənmişdi. Səbəb bağlayıcısıdır. Bu da doğru cavab hesab oluna bilməz. Növbəti C bəndinə baxaq. Dərtli idi. Ona görə ki Cavan oğlu rəhmətə getmişdir. Bu nümunədə də ona görə ki bağlayıcısı işlənibdir. Bu da düzgün cavab sayılmır. D bəndinə baxaq. Mən dedim, amma o eşitmədi. Bu bənddə də amma bağlayıcı işlənmişdir. Bu da bizə lazım olan cavab ola bilməz. E bəndinə baxaq. Biz ki belə danışmamışıq. Buradakı ki, ki deməli sözü ilk baxışdan bağlayıcıya oxşuya bilər. Lakin yadımızda saxlamalıyıq ki, ki bağlayıcısı cümlələri bir-birinə bağlayır, özündən sonra vergül işarəsi qoyulur. Gördünüz kimi ki, bura da mənanı güvətləndirib, mənanı güvətləndirib. B özündən sonra vergül işarəsi qoyulmayıb. Deməli, ədad kimi işlənib. Doğru cavabımız E bəndi olacaqdır. Davam edək. İkinci tapşırığığımıza baxaq. Mürəkkəb iştirak bağlayıcısı işlənmiş cümləni göstərin. A bəndini oxuyaq. Dostlarım hətta qardaşım mənə yardım etmədi. Burada hətta bağlayıcı işlənmişdir. Hətta bağlayıcı işlənibdir. Və quruluşca mürəkkəb deyil. Baxmayaraq ki, iştirak bağlayıcısıdır, amma quruluşca mürəkkəb deyil. Deməli A bəndi cavab ola bilməz. B bəndinə baxaq. Onlar Salihdən narazı idilər. Halbuki o çox işləyirdi. Halbuki bildiniz kimi mürəkkəb bağlayıcıdır. Çünki üç sözün birləşməsilənmə belə gəlib: hal, bu, ki. Hə, bu ki. Lakin iştirak bağlayıcısıdır, qarşılaşdırma bağlayıcısıdır. Deməli, bu bənddə bu variantda düzgün cavab sayıla bilməz. C bəndinə baxaq. Sən də bu işdə günahcarsan. D bağlayıcısı işlənibdir bu cümlədə iştirak bağlayıcısıdır, lakin sadədir. Bizə isə mürəkkəb iştirak bağlayıcısı lazımdır. Deməli, C də ola bilməz. D bəndinə baxaq. Bütün insanlar, gənclər, qocalar, ha belə uşaqlar öz hüquqlarını bilməlidir. Eee, bura bu cümlədə ha belə bağlayıcısı işlənmişdir. Ha belə qurulurca mürəkkəb bağlayıcıdır. Ha və belə sözlərin birləşməsindən əmələ gəlir və bundan əvvəlki qaydalarda da bunu demişdik. Ha belə həm də iştirak bağlayıcısıdır. Deməli, iştirak bağlayıcısı olan və qurulursa mürəkkəb olan bağlayıcı məhz bu bəndlədir. Doğru cavabımız D bəndi olacaqdır. E bəndinə də baxaq. Sinifdəki şagidlərin çoxunun həmçinin sinif rəhbərinin olmuş hadisədən xəbəri var idi. Burada həmçinin bağlayıcısı işlənibdir həmçinin iştirak bağlayıcısıdır. İlk baxışda mürəkkəb bağlayıcı oxşuyur və şagidlərin çoxusu bunu qarışdırır. Lakin həmçinin sözünün tərkibində iki söz yoxdur. Ona görə sadə bağlayıcıdır. Deməli, iştirak bağlayıcısı olsa da qurdurca sadədir. Ona görə e bəndi də doğru cavab sayılabilməz. Düzgün cavabımız d bəndidir. Diqqətinizə görə təşəkkür edirəm.